həyatı çox yerlərdə mane olur. Səhnədə olan insan çox estetikə getməməlidir. Mənə almışsan, mənə baxmalısan. Mən sənin özəl əşyanam. Kişilərimizin çiyinlərində çox yük var, Cəvahir xanım. Qayğı yoxdursa, diqqət yoxdursa, sevgi də yoxdur, saygı da yoxdur, adım-adım evlilik də ölür. Gözəl xanıma baxarlar. Evlilik sadəcə bir kağızdır. Əvvəla həminizi xoş gördük. Çox sağ olun ki, yenə mənə dəvət eləmişsiniz, diqqət ayırmışsınız. Siz həmişə sənətçilərə, sənətkarlara vaxt ayırırsınız, diqqət ayırırsınız yeni çağ olaraq. Bu arada ad günü bizə mübarək olsun, davamlı olsun. Bir yerdə 70-80-100 qeyd edək inşallah. Mən Azərbaycana tez-tez gəlirəm. Hamı bəzən sual verir dostlar ki, Rozi, sən gedəndən artıq 10-cu ilim olacaq Türkiyədə, İzmir şəhərində yaşayıram. Bilirsiniz, mən məsələn evdə deyəndə ki, səni tətilə göndərək, deyirəm ki, mən Azərbaycana gedirəm. Mənə deyirlər istirahat, deyirəm ki, anamın qucağı. Mənə deyirlər harasa getmək, deyirəm vətənim, torpağım, atamın uyuduğu torpaq, şəhidlərimin canını, qanını verdiyi vətən. Yəni, bura torpağa, kökümə, elimə, obama bağlıyam. Ona görə fürsət bulduqca, maddi, mənəvi imkanlarım olduqca çalışıram Azərbaycana gəlim. Bu dəfə də əsas gəlişim Qarabağda. Cıdır düzünü, Şuşanı, Xan kəndini görmək şərəfinə nail olmaq idi və o da mənə nəsib oldu, qismət oldu. Çox mutluyam, çox şadam. Allah bütün şəhidlərimizi rəhmət eləsin, qazilərimizə şəfa versin. Necə deyərlər, Ali Baş Komandanımızda can sağlığı versin ki, bizə bu torpaqları görmək nəsib oldu. Türkiyədə mən, yəqin çox dostlarımız bilir ki, ailə durumundan görə getmişəm. Yəni, biz yoldaşım Azərbaycan çalışmaya gələndə qısa keçirəm. Televiziyada, o zaman televiziyaların birində devlet televiziyasının uşaq proqramı sunucusuydum, aparatçısıydım. Orada məni görür, araşdırır, teatra gəlir, izləyir, aşıq olur. Neysə, qısa bir hikayə ilə evliliyimiz baş tutur və mən sonra İzmirə gəlin köçürəm, orada yaşayıram. O da İzmirdə özəl teatrosu. İzmirin ən böyük Ege'nin teatrosu olan Han teatrosunda mən fəaliyyət göstərəm. Orada drama eğitimi verirəm çocuklara. Həm də rejissor yardımcısı olaraq çalışıram. Bu sırada əsnada Azərbaycan-Türkiyə arasında bütün mədəniyyətlə bağlı projelərdə Manisa'da, Aydın'da, Balıkəsir'də, İzmirin özündə, İstanbul'da, Ankara'da olan bir çox tədbirlərin həm aparıcısı olmuşam, həm senarist olmuşam. Bu arada Türkiyədə ilk dəfə Xocalı faciəsini mono olaraq sərgiləyən və sokaqlarda yayımlama gücünə malik olan ilk sənətçilərdən biriyəm. Düzü, mən bunu çox sunmamışam, söyləməmişəm. Amma bilən dostlarımız bilir, biz yol ayrımında Orxan Muxtarlının ssenari əsasında bir mono tamaşa qurmuşduq. Bunu illərlə Ege'nin bütün səhnələrində Türkiyə dövlətinin dəstəyi ilə də yayımladıq və onlar hətta sokaqda bizə yaxınlaşıb deyirdilər ki, Xocalı katliamı nə zaman olmuş, nədən olmuş, biz onlara tarixini anlatırdıq, oyunumuzu göstərirdi. Onlar hamısı sonra gedib internetdən araşdırırdılar ki, belə katliam olmuş, Azərbaycan xalqının başına belə olaylar yaşanmış. Yəni, fəaliyyətim daha çox milli ruhdadır. Kastinglərə çox qatılsam da, necə deyirlər, reklam çəkilişlərin bir çoxunda iştirak etsəm də, mənə elə gəlir ki, mənim başlıca görəvim bir vətəndaş olaraq, bir sənətçi olaraq Azərbaycanı Türkiyədə layiqincə təmsil etməkdir. Vətənpərvər ruhda təqdim etməkdir. Mən çox istəyirəm ki, Türkiyədə gəzən hər bir vətəndaş Azərbaycan haqqında çox məlumatı olsun. O, Azərbaycana aid hər hansı bir proqrama gəldiyində, zalı tərk eləyəndə o, Azərbaycanın bayraqlarının rəngini bilməlidir. O, Azərbaycanın bayraqlarının anlamını bilməlidir. O, Azərbaycanın hansı coğrafiyada yerləşdiyini bilməlidir. Bunun üçün əlimdən gələn edirəm. Nə qədər qardaş ölkəyik desək də ki, həqiqətən bəzi mənəvi dəyərlərimiz qardaş ölkə olduğumuzu kanıtlayır. Amma vətəndaşlar olaraq yeni yetişən nəsillər ki var, onlara bilgiləri, məlumatları mütləq ötürməliyik. Bu da bizim görəvimizdir. Çox çətinliklərim olub, Cavar xanım, hər birimizin həyat mücadiləsi var. Hər birimizin önünə daşlar qoyanlar var. Kimimiz o daşları yığıb, körpü yapıb yolumuza devam etmişik, kimimiz də o daşları da büdürəyib, ayağımızı sındırıb geri dönmüşük. Mənim ən böyük hədəfim
çox istəyirəm. Düzdür, bu konuda hələ kiminə dəstək olan olmayıb. Ege bölgəsində Azərbaycanın kültür evinin, mədəniyyət evinin olmasını istəyirəm. Bunu bir çox yerlərdə, yəni sözü keçən dövlət rəhbərlərinin yanında da səsləndirmişəm ki, bəlkə dəstək ola bilər. Çünki niyə görə İzmirə gələn turist gedib başqa dövlətlərin mədəniyyət evini görüb gəzir, amma Azərbaycanın yoxdur. Məncə biz bunu eləyə bilərik. Əgər ki, bu konuda heç bir şey eləməsəm də, ən böyük hədəfim, arzum Roza İbadova olaraq öz teatrımın olmasıdır. Mütləq, ən azı ayda bir dəfə Azərbaycan şairlərini dəvət edib şeir poeziya gecəsi eləməyi düşünürəm. Azərbaycan filmlərini o teatrda yayımlamağı düşünürəm. Azərbaycan səhnəsində qoyulan tamaşaları ora dəvət eləmək istəyirəm. Mümkünatı olduğu qədər də özüm də orada quruluş verib, bizim gözəl rejissorlarımızı dəvət edib orada tamaşaları nümayiş etdirmək istəyirəm. Yəni, Azərbaycanla Türkiyə mədəniyyətini kültürəl olaraq sadəcə bir konsert proqramından olmasını istəmirəm. 3 müğənnini, 4 müğənnini də, düzdür, onlar da etkinliklərdir, onlar da projelərdir. Amma o orada olur, 24 saat sonra unutuldu, getdi. Amma mən istəyirəm, küçədən keçən hər hansı bir fransız vətəndaşı, yunan vətəndaşı, nə bilim, necə deyim, indi bizi sevməyənlərin nümunə gətirdim. Biz bilirik ki, onlar Azərbaycanın türk xalqına qarşı aqressiyalar var içdə. Mən amma istəyirəm ki, onları küçədən keçəndə hansısa bir gözəl, necə deyərlər, bina, hansısa gözəl bir bayraq, Azərbaycan, Türkiyə bayrağı onları cəlb eləsin və içəriyə girib bizim kültürümüzü görsünlər. Bu bizim üçün mütləqdir. Görsəl yaddaş ən önəmli şeylərdən biridir, bilirsiniz, Cəbar xan. Ona görə inanıram ki, inşallah ki, hələ gec deyil, bu arzuma nail olacam və nəsə eləməyi başaracam. İndi desək ki, ailə qurmaq, ailə həyatı sənətdə mane olmur, yalan demiş olarıq. Ailə həyatı çox yerlərdə mane olur. Məsələn, elə bir yer olur, elə bir proje olur ki, gedirsən, sənin istedadını görürlər, aldığın təhsillər, diplomaları görürlər. Sualları olur ki, ailəlisiniz, Roza xanım, bəli deyirəm, susqunluq olur. O proje ya mənə verilmir, ya yəni açıq danışmaq lazımdır. Çox güclü olmaq lazımdır ki, həm sənəti, həm ailəni paralel yürüdəsən. Çətin məsələdir. Səninlə ailə quran insan da sənin qədər bütün çətinliklərə qatlanmalıdır. Çünki bizim çəklişlərimiz olur. Məsələn, 2 il bundan qabaq Iğdırda bizim çəklişimiz oldu. Alman yönetmən Engin Kundan bir filmini çəkildi. Bizim əməkdar artistimiz Rasim Cəfər də orada başqoldaydı. Biz Iğdırda qaldıq 15 gün, 20 gün. Sonra keçən il biz Berlin Film Festivalına qatıldıq, bizi dəvət elədilər. Biz ora getdik Azərbaycan sənətçisi kimi 10 gün. Yəni, sənin yanında olan insan da o qədər özgüvənli, o qədər sənə güvəni olmalıdır, o qədər səni yaxşı tanımalıdır ki, sənin sənət yolunda sənlə bərabər çiyin-çiyinə yürməlidir. Məsələn, Türkiyədə də çox zaman projelərdə elə düşünürlər ki, ailə həyatı quran sənətçiyə mane olur ailə həyatı. Ona görə də çalışırlar ki, daha türkçülər demiş, bekar olan, subay olan aktyorları, aktrisaları önə çəksinlər və yaxud da ki, indi açıq danışıq, torpil olayı orada böyükdür. Torpil Azərbaycancasına desək, adamın olmalıdır. Yəni, yuxarıdan əlindən tutub kimsə dartmalıdır. O da ki, çox nadirəndir ki, Cənnət xanım Səlimova kimi insanlar, sənətçilər sadəcə istedadı görüb, sənin əlindən tutur və səni irəli aparır. Əslində, mən 18 yaşımdan Cənnət xan məni əlimdən tutub universitetdən gətirdi Gənc Tamaşaçılar Teatrına. İlk rolumda rəhmətli Vaqif Əsadovun Oliver Twist tamaşasında Oliver rolu. Azərbaycan teatrında da ilk Oliveri oynayan mən olmuşam. İlk Buratinanı oynayan mən olmuşam. Travesti aktrisa olaraq. Hələ Cənnət xanı dünən gördüm, görüşdüm. Allah ona can sağlığı versin. Bizim xalq artistlərimiz, sənətçilərimizlə də görüşdük. Elə onlar da eyni kəlməni, eyni fikri səsləndirdi sizin kimi ki, Cəvar xan. Azərbaycan səhnəsi, Gənc Tamaşaçılar səhnəsinin travesti aktrisası yoxdur. Səhnəmiz çox böyük şey itirib, boşluq var. Bilirsiniz, əslində bu minyon tipdə görünən istedadlı aktrisalarımız var. Çox təəssüf hissi ilə deyirəm ki, bugünkü estetik
məsələsi, üzdə, baxışda, mimiklərdə baş verən dəyişikliklər tamaşaçını özlərindən nə qədər desələr də uzaqlaşdırır. Mənə elə gəlir ki, sənətçi səhnədə olan insan çox estetikə getməməlidir. Yenə deyirəm, şəxsi fikrimdir. Mümkün olduğu qədər də özümü də bu tendensiyada qorumağa çalışacağam. Yəni, axının dalınca getməməyə çalışacağam. Çünki sən ağlayanda seyirci də inanmalıdır ki, sən ağlayırsan. Sən gülümsəyəndə, sən hissləndəndə, mən necə indi sizinlə öz hisslərimi bölüşəm, emosiyamla bütün cizgilərimi də yansıyır, seyircilər də görür, siz də görürsünüz ki, mən nə qədər həqiqi danışıram və yaxud da nə qədər yalan söyləyirəm. Bunu hiss eləmək çox da şey deyil, problemli məsələ deyil. Amma seyirci gəlir, görür ki, bu ağlayır, amma üz tərpənmir. Bu gülümsəyir, amma göz belə qalıb. Yəni, məncə getmək lazım deyil. Hələ-hələ sənətçisənsə, həmişə Stanislavskinin kitablarında da yazır, yəni bizim böyük sənətkilərimizdə deyir, teatr canlı sənətdir. İnsanlar hər şeyin canlısını istəyir. Axı, biz onlara onları göstəririk. Biz ayrılmış qadını göstəririk səhnədə, biz sevəni göstəririk, biz oğlunu itirəni göstəririk. Bəs bizim üzümüzə mimiklərimiz işləməsə, biz bunu necə göstərə bilərik? Mənim üçün sual işarətidir bu bir. İndi Türkiyədə daha çox seriallarda görürsünüz, dizilərdə. Daha çox serial, onlar da ki, çoxu devlət teatrından gələn sənətçilər deyil. Manikendilər, modeldilər, hansısa müsabiqədən seçiliblər. Yəni, daha çox görünüş üstünlük verirlər, 6 ay kurs keçirlər, onları seriallara dəvət edirlər. Bu şəkildə davam edirlər. Amma gördüyümüz qədərilə seriallarda onlarda da var. Amma bunu mütləq vurğulamalıyam. Bizim küçədəki qədər deyil. Mən İzmirdə yaşayıram. Mənim İzmirdə, məsələn, deyirlər, Türkiyənin ən gözəl qadınları İzmirdədir. İzmirdəki qadınları %70-ini siz çox sadə, nə bilim, çox özgüvənli görərsiniz. Məsələn, mən burada bizim küçələrimizdə gezəndə, bizim qadınlar dünyanın ən gözəl qadınlarıdır. Başda ona görə ki, Allah onlara, bizim qadınlara istiqamlılıq verib. Gözəl bir şirinlik verib. Dünyanın harasını gəlsək, o başqa qadınlarda tapmaq qeyri-mümkündür. Çünki soyuqdular. Amma bizim qadınlar bu gözəlliyi daha çox geri çəkməyə çalışırlar. Anlaya bilmirəm niyə. 22 yaşı var, 25 yaşı var. Məsələn, mənim 34 yaşım var, 35 yaşım olacaqdır, inşallah. Amma məsələn, düşünürəm ki, təbiilik ən gözəlidir. Mən bu yaxınlarda bir hadisələ rastlaşdım, bir ortamdaydıq. Gənc xanımlarda loteriya oynayırlar, çox normal. Ekip yığırdılar və soruşdum ki, nə inəcəksiniz? Çünki biz gənc tamaşaçılar teatrında mən işləyəndə 22-23 yaşım olanda fikirləşirdim ki, bu maaşdan 100 manat ayırım, o maaşdan ayırım, Şəkiyə gedim, nə bilim, Şamaxını görüm, Qəbələyə gedim, oranı görüm. Həm tələbəsən, həm gəncsən, gəzmək istəyirsən, görəsən hər yeri, gözəllikləri. O deyirlər, çox oxuyan deyir, çox gəzən bilir. O həqiqətən də elədir. Amma məsələn, indi gördüm ki, o cavanla söhbət edir, deyir ki, estetik əməliyyatı eləyəcəm, Roza, burnum şəssizim, bir anda qaldım. Yəni, nəyə ehtiyacım var ki, deyirəm, yoldaşı sən belə sevmir, sevirdir, amma özüm-özümü deyir, kompleksli hiss eləyir. Mənə çox maraqlıdır ki, onu kompleksə gətirən nüans nədir? Çünki artıq ailəlidir, sevdiyi insanla evlənir, iki uşağı var, işi var, yaxşı, normal həyatı var. Yəni, onu kompleksə salıb bu əməliyyata sürükləyən nədir? Sual vermək də istədim, amma bilirsiniz, qəlb qurmaq da istəmirsən, bəlkə biraz kaba köbut səslənər deyə. Baxdım, belə gülümsədim, amma dedim ki, sizin ehtiyacınız yoxdur. Sizin qara qaşınız, qara gözünüz zaten derim, özü bir gözəllikdir. Düşünürəm ki, Cəbari xanım, özgüvən yoxdur. Məncə burada biraz kişilərimizin də etkisi var. Diqqətsizlik, qayğı göstərməmə. Bu çox böyük nüansdır. Məsələn, necə deyim, bir bardaq sağ olsun, xanım bunu mənə qahvəni dəmləyib gətirib, mən ona minnətdar olmalıyam. Çünki o zamanını ayırır, fiziki güc sərf eləyir, təşəkkür eləyirəm o qahvəyə gətirib. Əslində onunla məndən heç nə gedmir, amma o ona böyük bir stimul verir. O gördüyüşdən zəif qalır. Evdə də belə olmalıdır. Məsələn, xanımınız sizə yemək gətirəndə, çay gətirəndə bir təşəkkür eləməlisiniz. Səhər sizi işə yola salanda və yaxud da evə gəldiniz, görürsünüz, eviniz pırıl-pırıl, uşaqlarınız hər şey qalır. Həyatım, təşəkkür edirəm bugünkü zəhmətin, əziyyətincə. Məncə, qadınlar o zaman özlərini çox dəyərli hiss edəcək. Onların heç nəyəsə getməyə də ehtiyacı olmayacaq.
Biz hamının hər şeyi var. Gördüyüm qədərilə. Amma heç nələri yoxdur. İçdə böyük bir boşluq var. Mutsuzluq var. Gözlər gülmür. Etdikləri işdən heç kim zövq almır. Bir manatla da istirahət eləmək olur. 100 manatla da istirahət eləmək olur. Cibindəki büdcəndən sənin həyatın yönlənmir. Sən o büdcəni yönləndirirsən. O zaman sən olgunlaşmış insansan. Mən elə düşünürüm Cəvarxan. Yəni, evə gəlib sən quru çörəklə pomidor da ye, küt dəfələrlə ye. Mənim ən çox sevdiyim şeydir, pomidor duza batırım, çörəklə yeyim. O mənə mutluluq verir. Anamın ətinlə dərəm yuram, çörəklə duzla. Mutlu oluram, xoşbəxt olurum, ondan zevq qalıram. Amma gedib ən baxalı restoranda da otur, yenə sən zevq qala bilərsən. O, sənin qarşıdakı insanın sənin aynan olmasına bağlıdır. Mən Cəvahir xanımı Cəvahir xanım olaraq sevirəm. Bu görünüşdə, bu aurada, bu viddə. Bunu xanımlara hiss etdirmək lazımdır. Əgər yanındakı kişi xanımı ilə bir yerə gedirsə, onunla oturub gözü yan masadadırsa, bu qadın get-gedə çökəcək. Xanımı ilə oturur, gedirsən sən də 3-4 rəfiqənlə, danışırsan, görürsən, çünki sənin dualın budur. Məsələn, mən qaqqaha çəkib gülən bir insanam. Yəni, o anda ağlamağım gəlirsə, onu bir üzə verən insanam, qəmliyəmsə, qəmliyəm. Deyirsən, görürsən ki, xanımı ilə oturub, o saat gözün zilib yan masaya baxır. Nə ehtiyac var ki? Sənin xanımın bəlkə bizdən qat-qat üstündür. Sən vaxtını, diqqətini ona ayır, ayırə bilmirsənsə, onunla dışarı o zaman çıxmaq. Qadını adım-adım, qıdım-qıdım öldürən, etap-etap öldürən kişinin ona diqqət. Eləcə də kişi nəyə qarşı? Bunu bir mənalı qarşılamayaq. Qadınlarımızda da qəribə bir tendensiya yaranıb. Məsələn, deyir ki, mənə almışsan, mənə baxmalısan. Digər ikinci cümlə gəlir ki, mən sənin özəl əşyanam. Mənə niyə elə davranırsan ki, elə bil mən sənin özəl əşyanam. Sən bir qərara gəl, bu adam səni alıb, yoxsa sən özü onun özəl əşyası hiss edirsən. Sən müəyyənləşdirməlisən ki, sən həyat yoldaşının həyatında kimsən. Kişilərimizin çiyinlərində çox yük var Cəvahir xanım. Evi keçindirməlisən, uşağın tərbiyəsində məşğul olmalısan. Necə deyərlər, çöl işi səndədir. Evin işində problem, qaz pulu səndə, işıq işi səndə, su işi səndə. Xanımlarımız özünü geliştirmək istəmir. Məsələn, saatlarla seriala izləməkdənsə, sən YouTube-da girib izləyə bilərsən ki, 10 yaşında qız uşağının psixolojisi necə yönətmək olar? Mən özüm drama eğitimi verirəm Türkiyədə, dərslərə girirəm. Məcburəm psixoloji kitablarda oxumaq məcburiyyətindəyim. Çünki ora yüzlərlə uşaq gəlir, hərə bir ailədən gəlir, fərqli-fərqli. Mən fikir verirəm ki, analar orada daha çox uşaqlara zaman ayırır. Bizdə bəzən analar elə bilir ki, sadəcə yeməyi bişirməklə, paltarı yumaqla, evin işini görməklə mən evi idarə edim. Elə deyil. Sizin yetişdirdiyiniz qızlar oğlanlarınıza gəlin gəlir. Sizin böyütdüyünüz oğlanlar qızlarınıza yezinə gəlir. Damat gəlir sizin evinizə, yoldaş gəlir. Bunu siz yetişdirirsiniz. Analarımız yetişdirir. Oğula deyə bilmərsən ki, əlin yumruğu masanın üstündə olsun. Çünki soba oğuldan biri də sənin qızını alacaq. Hörmət eləməyi öyrədəcəksən. Sən ev işində qızını da, oğlunu da bərabər yetişdirməlisən. Yetişdirmək lazımdır. Kökdən dəyişməlidir, Cəvahir xanım. Boşanmaların sayı Türkiyədə də artıb. Bəzən deyilər iqtisadi durum. Mənə elə gəlir ki, iqtisadi durumdan ötə insanlar, iki insan arasında evin içində, hətta üzr istəyirəm, yataq otağında baş verən proseslər də buna daxildir. İnsanlar bir-birindən soyuyub. Soyuqlaşma. Məsafə kilometrlərlə demək deyil. Eyni evin içindəsən, amma aranda daha böyük məsafə var. Hiss eləmirsən bir-birini. Hər kəs oturur divanda, hər kəs telefonun içindədir. Hər kəs sosial medianın içindədir. İndi mən belə danışanda bəzən deyərlər ki, Roza xan psixoloq kimi danışırsınız. Xeyr, elə deyil. Əslində yaş ötdükcə 30 yaşdan sonra insan olgunlaşdıqca bütün ətrafındakı baş verən hadisələri özü analiz eləməlidir.
və analiz edib nəticə çıxarıb onu öz həyatında uyğunlamalıdır. Yoldaş gəlir işdən, axşamdır, qapıdan içəri girən kimi həyat yoldaşı başdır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 . Olmaz. Olmaz. Sən bilmirsən axı o işdə necə gün keçirib. Bəlkə özündən qat-qat aşağı səviyyədə bir adamın sözünü götürüb. Bəlkə yolda başına hadisə gəlib. Çox şey ola bilər. Bəlkə səhhətində bir problem var, səni üzmək üçün söyləmək. Bir içəri girsin, əlini yusun, rahatlasın, yeməyini yesin, bir dərin nəfəs alsın. Ondan sonra yavaş-yavaş başlayıb söhbət edə bilərsin. Və yaxud da həyat yoldaşı gəlir evə, xanımından xəbəri yoxdur. Heç soruşmur ki, sən bugün 24 saat içərisində evin içində nə edəmsən? Diqqətsizlik, hər şeyin kökündə diqqətsizlik və qayğısızlıq durur, Cəyvan xanım. Qayğı yoxdursa, diqqət yoxdursa, sevgi də yoxdur, saygı da yoxdur, adım-adım evlilik də ölür. Mən qarşımdakını geyindirəndə, mən öz zövqümü gözəlləşdirmək üçün geyindirirəm. Mən istəyirəm ki, qarşımdakını gözəl görüm, yaraşıqlı görüm. Onun geyindiyi köynə hamı desin, nə gözəl köynək geyinir, nə gözəldir, nə gözəl ətir gəlir bu bəyəfəndidən. Yəni, sevgi ilə eləyirəm. Ondan mən özüm zövq alıram. Xanımlar kişilərini, yoldaşlarını geyindirəndə də özləri zövq almalıdır. Ki, mənim qarşımda oturanda mən ona eləcə də əks cins. Xanımını geyindirəndə, onun nə bilim, neşəsini görəndə, onun ətrini alanda, onun saçı, onun makyajı. Yəni, deyirəm, bizim Azərbaycan xanımları gözəldir. Sadəcə bir adım önə çıxartmaq lazım. Mənə elə gəlir ki, bu qəbul olunmaz bir düşüncədir. Yəni, göz verilib baxmağa. Mən şəxsən yolda yaraşıqlı bəyəfəndi də görürəm. Necə şıq geyinib. Əsl Azərbaycan, əsl türk kişisidir. Görürsən, takım əlbisi, kostum geyinib, köşək, qalstoknu, belə özgüvənliyir. Adam zövq alır. Və yaxud da gözəl xanımın görəndə bizimdə, məsələn, kablok, diktavan əhqabısı, qəşə əlbisəsi, Bakının küləyi, saçlarını savadırsan, əsalət. Yoldaşım, mən yoldaşım vallah deyirəm. Biz, məsələn, bir dəfə bir hadisə olmuşdu, bir restorana getmişik, çörək yiyirdik. Nəsə, biraz keçdi üstündən, qarson xanım gəldi, peçəklər, salfet qançının nömrəsini yazmışdı. Yoldaşımdan xoşu görüb, nömrəsini yazdı. Biz yoldaşımla o qədər səmimi danışıb bilirik ki, o elə bilib ki, biz bacı qardaşıq və yaxud da bir dostuq, sadəcə bir dostuq. Yoldaşım deyir ki, hanım əfəndi, gülə-gülə, yanımdakı eşimdir. Ay, dedi, özür dilərim, çox özür dilərim, dedi, anlayamadım, dedi, sizin bu qədər, dedi, səmimi danışıb gülməyi biz... Dost olmaq lazımdır. Ola bilər, yox, yaraşıqlı adamısı baxsın da Cəvay xanım. Bilirsiniz, Cəvay xanım, gözələ baxarlar da. Mənim bir əmrim var, onun bir sözü var. Deyir ki, o qadına ki, baxmırlar, demək ki, o qadında gözəllik yoxdur. Gözəl xanıma baxarlar. Məsələn, indi mən sizə enerjinizi, pozitivliyinizi görürüm. Mən necə sizinlə üzümü çevirib baxmam. Baxacam, elə bir gülümsəyəcəm də. Ya, mən zövq verəcək. Gözəllikdən... Mən, məsələn, cəmiyyəti soruşmaq istəyərdim. İnsanlar niyə gözəllikdən qorxur? Mən şəxsən, sevdiyim insan yanımda gözəl birisinə baxdığında mən qısqanmıyorum. Gözələ baxarlar. Gözəl elə baxılmalıdır. Yaraşıqlı bəyəfəndiyə baxarlar. Kibar xanıma baxarlar. Gözəllikdən zövq alarlar. Gözəllik bizim gözəlliyimizə gözəllik qatmalıdır. Aqresivlikdən qaçmaq lazımdır. Pozitiv olmaq lazımdır. Həyat çox qısadır. Bir gecədə deprem oldu, 100 minlərlə insan öldü, həyatını itirdi. Cəvar xan, mən çox mərhəmətliyəm. Mənim yoldaşım deyir ki, bu səni həmişə geri çəkir, buğa böcəyəm. Özümlə bacara bilmirəm və ən böyük zərbələri də bundan alıram. Yaxından da, uzaqdan da. Özümə qıymadığımı qarşı tərəfə qıya bilmirəm. Anama qıymadığımı qaynənəmə qıya bilmirəm. Bacıma qıymadığımı, baldızıma qıya bilmirəm. Amma onlar yeri gələndə qıyırlar. Bu insanı bəzən üzür, özünə qapanırsan. Amma yapacaq bir şey yoxdur, insanları da olduğu kimi qəbul etmək lazımdır. Kinim yoxdur, amma getdim, gedirəm. Evlilik sadəcə bir kağızdır. Bunu kağıza döküblər ki, insanlar bir-birinin yanında qala bilsin. Əgər bir-birinizin yanınızda qala bilmirsinizsə, o kağızı boş verin. Onun bir anlamı yoxdur. Sevgi hər kəsə qarşıdır.
aşk olmaq lazımdır. Ananı da sevirsən, bacını da sevirsən, qardaşını da sevirsən, hər kəsi sevirsən. Sizi sevirəm, məsələn, cənarxam, sizi başqa bir sevirəm. Hərənin sevgisi ürəyimizdə bir başqadır. Amma aşıq olmaq başqa bir şeydir. Getdiyin yerdə o ağlıva gəlir ki, gülümsəyirsən. Gözlərində odur. Birisinə baxanda fikirləşirsən ki, o da yanımda olsaydı, biz də bunu eləyərdik. Aşqı qayğısızlıq bitirir. Aşqı sevgisizlik bitirər. Sevgisizlik dediyim, sadəcə mənə qarşı sevgisi olmamalıdır. Heyvanı da sevməlidir, canını da sevməlidir, vətənini də sevməlidir, dostu da sevməlidir, arkadaşı da. Sadəcə mənə göstərdiyi sevgi bir egodur. Məni yanında tutmaq üçün, məni yanında saxlamaq üçün göstərdiyi bir sevgidir. Mənim sevdiyim insan, mənim aşıq olduğum insan hər şeyi sevməlidir. Əşyaya münasibəti, insana münasibəti. Məncə sevir. Məncə sevir Cəvarxan. Məncə sevir. Bir şey Cəvarxan, məncə danışsaydıq saatlar sürərdi. Amma maalesef zamanımız qısıtlıdır. Yenidən təkrarən çox təşəkkür edirəm yeni çağa, sizə, Aqil müəllimə, ekibinizə. Uğurlu olsun, davamlı olsun. Necə deyir, bəzi sənətçilər var ki, həqiqətən istedadlıdır, amma reklama çox qaçmırlar. Siz bunu görənlərdənsiniz. Bu məni sevindirir. Yəni, siz görürsünüz ki, bu insan özünü geri çəkir. Siz amma deyirsiniz ki, yox, gəl, müsahibəni alaq, sən öndə ol, o olsun, bu olsun. Və bir də son olaraq bunu deməksin, mən çox istəyərdim ki, bizim orta nəsil, gənc nəsil sənətçilər biraz milli ruha köklənsinlər. Milli ruhda sənətimiz çox boş qalır. Bu çox üzücüdür. Milli ruha dönmək lazımdır. Biz bugün milli ruhumuzu itirsək, gələcək nəslə heç nəyə verə bilməzik.